oktyabr ayının 8-də biz yenidən tarixi zəfərimizi qeyd edirik. Amma bu dəfəki bu prosesin fərqli bir mənası var, fərqli bir məzmunu var. Biz ilk dəfə noyabr ayının 8-ini bu 3 il ərzində tamamilə fərqli bir halda qeyd edəcəyik. Torpaqlarımız üzərində tam suverenliyimiz təmin edilir. Bir qarış da Azərbaycan torpağında erməninin izi belə qala bilməz. Və artıq bütün ərazilərimizdə Azərbaycan bayrağı dalğalanır. Azərbaycan xalqı, dünyada yaşayan azərbaycanlılar və bütün Azərbaycanı sevənlər 8 noyabr bayramını fərqli bir məzmunda qeyd edirlər. O məzmunda ki, artıq Azərbaycan tam azaddır, Azərbaycanın bütün torpaqları azaddır, işğalda bir qarış da torpağımız yoxdur və biz bunu böyük fəxarət hissi ilə qeyd edirik. Bu il Azərbaycanda Zəfər günü tamamilə başqa bir abuhavada keçiriləcəkdir. Çünki 3 il öncə vətən müharibəsindən sonra Azərbaycan ərazi bütövlüyünü təmin etdi və eyni zamanda yeni bir prioritetlər formalaşdırıldı və ötən 3 il ərzində qarış-qarış, addım-addım Azərbaycan öz istəyinə hərbi, siyasi, diplomatik cəbhədə nail oldu. Və Cənab Prezident İlham Əliyevin Xankəndidə Azərbaycan bayrağını ucaltması əlbəttə ki, tam qələbə anlamını verir. Azərbaycan ərazisində konstitusion quruluşun bərqərar olunması suverenliyin təminatı kimi qiymətləndirilir. Və əlbəttə ki, Azərbaycan xalqı da bu zəfər gününü böyük şövqlə, böyük qürurla qeyd edəcəkdir. Bu il ölkəmizdə keçiriləcək Zəfər Bayramının bizim üçün çox daha böyük bir əhəmiyyəti var. Çünki nəzərə almaq lazımdır ki, artıq Azərbaycan bütün Qarabağda öz suverenliyini bərpa edibdir, öz yurisdiksiyasını bərpa edibdir və belə bir şəraitdə artıq Zəfər günü işğaldan azad edilmiş digər bölgələrdə separatçılara qarşı antiterror əməliyyatı aparılmış ərazilərdə də qeyd ediləcək. Bu baxımdan ölkənin suverenliyinin bərpa edilməsi kontekstində bu ilki zəfər günü həm də artıq bir əsrə çatmaqda olan Qarabağ ətrafındakı spekulyasiyaların tamamilə bitirilməyi fonunda reallaşacaq.